Azərbaycandan gedən mühacirlərin əksəriyyətinin getmə səbəbi siyasidir. Bir çox adamlar, xüsusən cəmiyyətin pasiyonlar hissəsi, ölkədə perspektiv görmədiyindən, siyasi çıxış yolu duymadığından ölkəni tərk edirlər. Xaricdə yaşayan azərbaycanlı mühacirlərin bir qismi Azərbaycanda real müxalifətin olmadığını qeyd edirlər. Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev isə qeyd edir ki, xaricdə oturub burada hakimiyyətlə üz-üzə mübarizə aparanları qınamaq etikaya ziddir. Ölkədən ciddi şəkildə beyin axını baş verir və bu beyin axını gələcəkdə, yaxın gələcəkdə öz fəsadlarını göstərəcək. Bu da hakimiyyətin yürütdüyü yanlış siyasətdəndir. Təbii ki, ölkəsindən, yurdundan, yuvasından, qovumlarından, şəraitindən məhrum olmuş insanların haradasa qalmaq, hansı kamplarda yerləşmək, dilənçi pay almaq, ərzaq yardımı ilə yaşamaq, geyim yardımı əldə etmək kimi aşağılayıcı şəraitdə yaşamaq istəyi yoxdur. Onların bir qismi ölkəyə dönmək istəyirlər və ölkədə normal şərait istəyirlər. Bu istəyi normal qarşılamaq lazım. Nəzərə alsaq ki, gedənlərin içərisində xeyli sayıdə siyasi insan var, ölkədəki repressiyalardan yayınaraq ölkə mühitini, ölkə sərhədlərini, hüdudlarını tərk ediblər. Onların siyasi məsələlərə münasibət ifadə etməsi və müəyyən narazılığı göstərmələri başa düşüləndir. Ölkəni tərk etmiş pasiyonlar təbəqə ölkədə ədaləti bərqərar etməsi, edəsi, ölkədə normal siyasi münasibətləri formalaşdırası təbəqədir. Və cəmiyyətin pasiyonlar hissəsi ölkəni tərk edib, ölkədə qalanlara irad bildirəndə bu biraz ədalətsiz olur. Biz onlardan fərqli olaraq ölkənin normal hala gətirilməsi üçün bu gün də mübarizə deyib, bu gün də müqavimət göstərir, ölkənin hüdudlarını tərk etməmiş. Mən bunu hər bir dildə ifadə eləmək istəmirəm, kovuz çıxa bilər. Ancaq kənarda olub, hakimiyyətlə sinəsinə yanan, hakimiyyəti hər addımda tənqid edən, müxalifət nümayəndələrini ağıl qoymaq, tənqid etmək, yol göstərtmək sadəcə olaraq etikadan kənardır.